Salam uşaqlar, biz sizinlə 5-ci sinifi yekunlaşdırdıq. İndi isə 6-cı sinif riyaziyyat dərsində olan mövzu və misalları həll etməyə başlayaq. Səhifə 7, tapşırıq nömrə 1. Ədədləri rəqəmləri yazın. Başlayaq sözlə bilmiş ədədlərimizi rəqəmləri ifadə edin. A variantı. 190 milyard 40 milyon 500 min 3. B variantı. 7 milyard 4 milyon 500 min 3. C variantı. 203 milyard 6 milyon. 203 milyard 6 milyon. D. 8 milyard 8 milyon 8 milyon 8. Sözlə verilmiş ədədləri mən yazdığım qaydada yazmaqda çətinlik çəkən şagirdlər varsa, 5-ci sinif riyaziyyat dərsində keçdiyimiz çox rəqəmli ədədlər mövzusunda çox rəqəmli ədədlər üçün hazırlanmış tədvirdən istifadə edə bilərlər. Mən çox rəqəmli ədədlər üçün hazırlanmış tədvirdən istifadə edərək sözlə verilmiş ədədlərimizi rəqəmlərlə göstərdim. 2. Ədədi rəqəmlərlə göstərin. Başlayaq A variantından. 40.000. Məlumdur ki, əgər 1000 deyilirsə 3 sıfır, milyon deyilirsə ədəddən sonra 6 sıfır qeyd edilməliyik. 40.000. 40, yəni 3 sıfır. 2600, 2000 də bu qaydada. 665 milyon. Özündən sonra 6 sıfır. 4 milyon 23 min 150. 4 milyon 23 min 150. 18 milyard 3 milyon 405 min 18. 3 milyon 405 min 18. 5 milyard 5 milyon 5 min 5. 5. Ədədləri formada yazmaqda çətinlik çəkən uşaqlar birinci test tapşırığını göstərdiyimiz cədvəldən istifadə edə bilərlər. Üçüncü hesabında deyir ki, verilmiş ifadələr santimetrlə, metrlə, kilometrlə və metrlə ifadə edin. Mən ABC variantlarının izahlarını əvvəlcədən hazır elədim. Başlayaq A variantını. A variantından deyir ki, verilmiş ifadələri santimetrlə ifadə edin. İlk öncə biz xatırlayaq ki, 1 metr 100 santimetr idi, 1 desimetr 10 santimetr, 1 santimetr 10 millimetr, 1 kilometrimiz 1 metr. 1 metrimiz ise 100 santimetrdir. Başlayaq birincidən. Birincidə deyir ki, 3 metr 90 santimetr. Bunu santimetrlə ifadə eləmək üçün məlumdur ki, 1 metrimiz 100 santimetr. Bunun üçün 3 metrimiz olacaq 300 santimetr. Yazırıq 300 santimetr, 3 cəqəl 90 santimetr bərabərdir 390 santimetrə. 3 metr 9 santimetr. 3 metrimiz olacaq 300 santimetr, 3 cəqəl 9 santimetr bərabərdir 309 santimetrə. 4 desimetr 7 santimetr. 1 desimetrimiz 10 santimetrdir. Bunun üçün 4 desimetrimiz olacaq 40 santimetr, üstə gəl 7 santimetr, bərabərdir 47 santimetrə. 110 millimetr. Millimetr. 1 santimetrimiz 10 millimetrdirsə, 110 millimetrimiz olacaq 11 santimetr. Keçək B-yə. B-də deyir ki, metrli ifadə edin. Hatırlayarsa, 1 kilometrimiz 1 metr idi, 1 metrimiz 100 santimetr idi. 2 kilometr 750 metr. 1 kilometrimiz 1000 metr isə 2 kilometrimiz olacaq 2000 metr üstə qədər 750 metr bərabərdir 2750 metrə. 2 kilometr 75 metr. 2000 metr üstə qədər 75 metr bərabərdir 2075 metrə. 5 kilometr 5 metr. Bunu metrlə ifadə edəcək yazarkən yenə də 5000 metr. 5 kilometrimiz metr. 5000 metrdə yazaq 5000 metr üstə qədər 5 metr bərabərdir 5005 metrə. 6600 santimetr. Gördüyümüz kimi 1 metrimiz 100 santimetrdir. Bunu metrlə ifadə etmək üçün 100-ə böləcək və yerdə qalacaq 66 metr. Keçək C variantına. C variantına deyir ki, həm kilometrlə həm metrlə ifadə edin. Birinci ifadəmiz 1350 metrdir. Bunu necə kilometrlə və ya metrlə ifadə edək? Məlumdur ki, 1 kilometrimiz 1000 metrdir. Bunun tərkibində 1000 metr var. Onun üçün 1000-i ayrıca yazırıq. 1000 metr üstə qədər 350 metr bərabərdir.
1 çoğumetre 100 metre ile bunun çoğumetre ifadelerine tüm yarlak 1 çoğumetre 350 metre. İçinde de 70.300 metre. Bunlar da çoğumetre ile metre ifadede 72.000 metre üstte gel 300 metre o da beraber de 70'i çoğumetre 300 metre. 13.000 metre. 13.000 ile bir şey çoğumetre ile ifadelemiyor var. O da 13 çoğumetre. Yani 1 çoğumetre 100 metre olduğu için 13.000 metre de minnabesi 13 çoğumetre kalır. 325 metre çoğumetre ifade eden LS karşılıklar ile 10 metrede olduğu için saklayarak. Geçer Ç varyantı. Ç varyantında değişim metre ve santimetre ifade edin. Hatırlayın. 1 metrimiz 100 santimetreydi. Birincisi de 986 santimetre. Bunun için yazak ayrıca 9 santimetre ise 86 santimetre. 9 santimetre ise 9 metre. 9 metre 86 santimetre gibi saklayarak. 5020 santimetre. Milyar yazık. 5000 santimetre üstte gel 20 santimetre beraber de 5000 santimetremiz 50 metreydi. 50 metre 20 santimetre. 5600 santimetrede metre ifade etse ile 100'e bölse 56 metre kalır. Çünkü 1 metremiz 100 santimetre ise 5600 santimetremiz 56 metre olacak. 499 santimetre 400 santimetre üstte gel 99 santimetre yazsak 400 santimetremiz 4 metre ifademiz olacak 4 metre ve 4 metre 99 santimetre. Böylece biz verilmiş ifadelerimizi metre, santimetre, kilometre, metre, metre ve santimetre ifade edelim. 4. İfade edin. Birinci gram ifade edilmeye bakalım. İlk önce hatırlayalım. 1 kilogram 1000 gram idi. 1 sinti 100 kilogram idi. 1 tonuz 1000 kilogram idi. Başlayalım. 5 kilogram 200 gram. Bunun için 5 kilogram grama çevirelim. 5000 gram üstüne gel 200 gram beraber de 5200 gram gramı ifade edelim. 1 kilogram 5 gram 1 kilogramı grama çevirelim. 1000 gram üstüne gel 5 gram beraber de 1005 gram. B varyantına geçelim. Kilogramı ifade edelim. 3 ton 60 kilogram. 1 tonumuz 1000 kilogram idi. Bunu hatırlayalım. 3 ton olacak. 3000 kilogram üstüne gel 60 kilogram beraber de 3060 kilograma. 8 sent 70 kilogram. 1 sentimiz 100 kilogram idi. 8 cm olacak 800 kilogram üstüne göre 70 kilogram beraber de 870 kilograma. S variantına bak. Kilogram ve gramla. 6800 gramı ayrıca 6000 gramı ayrıca yazar. 6000 gram üstüne göre 800 gram beraber de 6 kilogram 840 gram. 1 kilogram 1000 gram ise 6000 gram da olacak 6 kilogram. 390 gram. 3000 gram üstüne göre 90 gram yazar. 3000 gram olacak 3 kilogram 90 gram. Hem kilogramla hem de gramla ifade edelim. Ç, sentimetre ve kilogramla ifade edelim. 556 kilogram. 1 sentimiz 100 kilogram. 556 kilogramda 500 ayrı yazık. 500 kilogram ise 56 kilogram. 500 kilogram eriyecek. 5 sent 56 kilogram. 4350 kilogram. 4300 ayrı yazık. 4300 kilogram ise 50 kilogram. 1 sentimiz 3 kilogram ise 4300 kilogramımız olacak 43 sent. 43 sent 50 kilogram. 5. Ulus işarəsinin yerinə kiçikdir və ya böyük işarələrindən birini elə yazın ki, bərabərlik doğru olsun. A-ya baxaq. A-da bizə 224 və 216 ədədləri verilib. Aydındır ki, 216 ədədi 224 ədədindən kiçik olacaq. Bunun üçün bizim bərabərliyimizin işarəsi bu formada olacaq. B. 566 və 1001 ədədləri verilib. Buradan görürük ki, 1001 ədədi 566 ədədindən böyükdür. Bərabərliyimizin işarəsi bu formada olacaq. 566 kiçikdir 1001-dən. C-də isə bizə 0 və 54 verilir. Məlumdur ki, 54 0-dan böyük olacaq. Bərabərliyimizin işarəsi 0 kiçikdir 54 şəklində yazılacaq. 6. C-də düz xəttin MK şüasının və AB parçasını elə çəkin ki, C-də düz xəttin MK şüasının və AB parçasını kəssin, MK şüası AB parçasını kəsməsin. İlk öncə biz gəlin C-də düz xəttimizi seçək. C-D. Sonra MK şüasını çəkək. Gördüyünüz kimi C-də düz xəttin MK şüasını kəsdi. İndi AB parçasını çəkək, AB parçasını, C-də düz xəttin AB parçasını kəssin. Tüm buradan AB parçasını çəkək. Şərtə sizə C-də düz xəttin MK və MK şüasının AB parçasını kəsdi, amma MK şüası isə AB parçasını kəsmədi. 7. Məsələnin şərtini qoyaq. 4 oğlan öz boylarını ölçdü və nəticədə 149 cm, 167 cm, 158 cm və 152 cm aldı. Məlum oldu ki, Əlinin boyu Samirin boyundan hündür, lakin Əlinin boyundan qısadır.
Yusuf'un boyu ise Samir'in boyundan kısadır. Her oğlan boyunun hündürlüğünü müəyyən edin. Bu məsələni həll etmək üçün biz üçqat bərabərsizlikdən istifadə edə bilərik. Şərtə yenidən nəzər yetirək. Demək ki, Əlinin boyu Samir'in boyundan hündür, Nalin boyundan kısadır. Yazaq Samir. Samir'in boyundan kısadırsa, Samir'in boyundan hündürdürsə, Samir'in boyu Əlinin boyundan kısa olacaq. Amma Əlinin boyu Nalin boyundan kısadır. Nalin. Yusuf'un boyu ise Samir'in boyundan kısadır. Yusuf'un da boyu Samir'in boyundan kiçik olacaq. Demek Əlinin boyu Samir'in boyundan hündür, Nalin boyundan kısa, Yusuf'un boyu ise Samir'in boyundan kısadır. Demek boy sırasını göre en hündür olacaq Nalin, daha sonra Əli, Samir, sonra Yusuf. İndi boyların ölçülərinə göre uşaqlarla uyğunlaşdıraq. Ən hündür bu da görüşü 167 cm-dir. Demək ki, Nalin boyu 167 cm-dir. Əlin boyu Nalin boyundan sonra ikinci hündür boy Əlidir. Əlinin boyuna düşəcək 158. Əlindən sonra boyu hündür olan Samirdir. Samirə düşəcək 152 cm-dir. Ən qısa boyda Yusifdir. Yusuf'un boyu da olacaq 149 cm. Demek məsələmizin həlli belə oldu. Nalin boyu 167 cm, Əlinin boyu 158 cm, Samir'in boyu 152 cm, Yusuf'un boyu ise 149 cm'dir. 8. Uşaq ifi üçün meyve aldılar. 46 kg alma, bundan 12 kg az armud. Armuddan 8 kg çox narinci aldığı məlumdursa, narinci almaqdan nə qədər azdır? Alma meyvəsi, armud və narıncı meyvələrinin adlarını qeyd elədim. Həmin meyvələrin qarşısında onların çəkilərini qeyd elək. Almanın çəkisi məlumdur 46 kg. Armudun çəkisi almanın çəkisinin 12 kg azdır. Onda armudun çəkisi olacaq 46 çıxılsın 12 bərabərdir 34 kg. Narıncın çəkisi isə armudun çəkisinin 8 kg çoxdur. Narıncın çəkisi olacaq 34 üstəgəl 8 bərabərdir 42 kg. Şərtdə soruşur ki, narinci almadan nə qədər azdır? Almanın çəkisi məlumdur 46 kg, narinci də çəkisi məlumdur 42 kg. 46 ilə 42-nin fərqini tapaq. Bərabər 4. Deməli, alma narincidən 4 kg çoxdur. 9. Məsələn, həll üçün ifadə qurun. Ötən ilə alma bağlı məhsulunu daşımaq üçün müəssisəyə hər birinə yük tutumu 500 kg olan 28 yük maşını lazım oldu. Bu il məhsulları qartıq olduğu üçün məhsul 32 belə maşına daşırlar. 2 il ərzində məhsul neçə kilogram alma daşındı. Aydındır ki, 1-ci il 28 yük maşını, 2-ci il isə 32 yük maşını almanı daşıyıb. Hər yük maşının tutumu 1500 kilogramdır. 2 il ərzində məhsul neçə kilogram alma daşını tapmalıyıq. Bunun üçün 2 il ərzində daşınan yük maşınlarını toplayaq. 1-ci il 28 yük maşını, 2-ci il 32 yük maşını 2 il ərzində 28 + 32 bərabərdir 60. 2 il ərzində deməli 60 yük maşını alma daşıyır. Hər yük maşını tutumda 1500 kg-dursa, 2 il ərzində nə qədər alma daşınını tapmaq üçün 60 yük maşının sayını vuracaq 1500 kg-a. 60 + 1500 kg-da bu da deyəcək 90.000. 90.000 kg. Deməli, 2 il ərzində 63 maşını 90.000 kg alma daşıyıb. 10. 2 ədədin cəmi 1-ci-dən 48 vay çoxdur. 2-ci ədədi müəyyən edin. Bunun üçün 1-ci ədədimizi x, 2-ci ədədimizi y götürür. Onların cəmi x plus y bərabərdir. 1-ci ədəddən 48 vay çoxdur. Yəni, x plus 48. 1-ci ədədimiz x plus yaxır. Bu da y-də bərabər olacaq 48-ə. Deməli, bizim 2-ci ədədimiz 48. 11. Şəhər ilə kənd arasındakı məsafə 5 kilometrdir. Sürəti 4 kilometr bölə saat olan turist bu məsafəni neçə saatə gedər? Məsələn, həll üçün ifadə qurun və alınan ifadənin qiymətini S bərabər 36 kilometr, S bərabər 28 kilometr, S bərabər 20 kilometr və 12 kilometr olarsa hesablayın. İlk öncə belə bir düz xəttim. Düz xəttin başlanğısında şəhəri, sonda isə kəndi qeyd elədim.
Aralarındaki mesafe es kilometre, süresi 4 kilometre bölü saatte. Bunlar derece olarak qeyd edelim. İndi bizden zamanı tapasını ilk önce ifadə qurmalı, daha sonra esin qiymətini yerine koyup zamanı hesaplamalı tələb edilir. Məlumdur ki, yedilən yoldur, stres bərabərdir, virgulusun t'dir. Buradan t'ni tapaqsın, t bərabərdir, s bölünsün, virgul olacaq. Bizim ifadəmizdə bizə s məlumdur, kilometr, v isə 4 kilometr bölü saatdir. Bizim ifadəmiz olacaq, s bölünsün, 4. İndi düsturda s'in yerine s'in qiymətdən qoyaq, zamanı tapa bilərik. Başlayaq. T bərabərdir, s bölünsün, 4'dür də. 36 bölünsün, bərabərdir, 9 saat. İkinci də t bərabərdir 28 bölünsün 4'ə 7 saat. Burada t bərabərdir 20 kilometri 4 kilometri saatdə 5 saat. T bərabərdir 12 bölünsün 4, o da bərabərdir 3 saatdə. Tamışa zamanında hər sırada imsali yer var. Zaldakı sıralansa hər sıradakı yerlərin sayının 5% azdır. Zalda cəmi neçə yer var? İfadə qurun. Bir sırada olan yerlərin sayının 1-ə endirək. Sıraların sayı isə bir sırada olan yerlərin sayının 5% azdır. Bunun üçün sıraların sayı -5 olacaq. Sonra bizdən soruşur ki, zalda cəmi neçə yer var? Zalda neçə yer, nə qədər yer olduğunu tapmaq üçün bir sırada olan yerlərin sayını ümumi sıraların sayına vurmalıyıq. Yəni ifadəmiz bu şəkildə olacaq. M olsun. M-5. Artıq məsələmizin həlli ilə bağlı ifadəmiz hazırdır. M olsun. M-5. 2. Ekspres 8-dən şagirdlər ümumilikdə 5 avtobusda və qatarın 3 vaqonunda yerləşdilər. Hər vaqonda 2 şagird, hər avtobusda isə bundan 17 nəfər az şagird var. Ekskursiyaya gedən şagirdlərin sayını tapmaq üçün ifadə qurun. Demək, ekskursiyaya gedən şagirdlər ümumilikdə 5 avtobusdan və qatarın 3 vaqondan istifadə ediblər. Bir və hər vaqonda 2 şagird var. Yəni ona görə bir vaqonda olan şagirdlərin sayının qarşısında bir x, avtobusda olan şagirdlərin sayının qarşısında isə bundan deyir ki, 17 nəfər az şagird. Onun üçün avtobus olan şagirdlərin sayı, bir vaqonda olan şagirdlərin sayı 17 var, az olacaq. 17 nəfər az olacaq. Bunu da -17 yazaq. 5 avtobus və 3 vaqonda yerləşdilər. Ona görə 5 avtobusda olan şagirdlərin sayı olacaq 5 vurulsun. Bir avtobus olan şagirdlərin sayı -17 idi. -17-yə. 3 vaqonda olan şagirdlərin sayı isə 3x olacaq. Çünki 1 vaqonda olan şagirdlərin sayını x-ə götürüb 3 vaqonda da 3x olacaq. İndi deyir ki, ekskursiyaya gedən şagirdlərin sayını tapmaq üçün ifadə qurun. Bunun üçün biz 5 avtobus və 3 vaqonda olan şagirdlərin sayını toplayacağıq. 5 elə 5-in ortadan çəkilsin sonra 5x çıxsa 5x çıxılsın. 5-i 17-yə vursaq 85. Üstəcə 3x bərabərdir, 8x çıxılsın 85. Demək, ümumilikdə ekskursiya gedən şagirdlər üçün yazdığımız ifadəmiz 8x-85'dir. 3. A bərabərdir 7537, A bərabərdir 15901 olarsa, mütəzə çərçivəsində 1073 plus A bölünsün 82 ifadəsini hesablayın. İfadəmizi daha öncədən hesabladım. İlk öncə A bərabərdir 7537-yə baxaq. İfadəmizi yazdım və ifadədə A-nın yerini 7537-nə qeyd elədim. Daha sonra mövcudən içini topladım, elədi 8610. 8610 da 82-yə böldüm 105. Demək, birinci ifadəmizin qiyməti oldu 105. İkinciyə baxaq. A bərabərdir 15901 olarsa. Bu zaman ifadəmizin yerində A-nın yerini, ifadəmizin qiymətində A-nın yerini 15901-i qeyd elədim. Topladıqda oldu 16974. 16974-ü 82-yə böldüm 207. Deməli, A bərabərdir 15901 olduqda ifadəmizin qiyməti 207 oldu. X bərabərdir 7, X bərabərdir 14 olarsa 350 bölünsün X plus 17 ifadəsinin qiymətini tapın. Burada X-in yerini bir dəfə 7, bir dəfə 14 qoyub hesablayacağıq. Birinci başlayaq 7-nin. X bərabərdir 7 olarsa ifadəmizin yerində 350
Görüyorsun. İkisinin yerine 7 koyuyor. Hepsini 17 geri. 3 üzerinden 7 bölende 57 geldi. 50 üzerinden 17 geldi. 67. Şimdiye bak. X beraberdir 14 olarsa. O zaman 3 üzerinden böldük 14'e. Üstüne geldik 17'ye. 3 üzerinden 14'e bölündü 7, 25. 25'in üstüne de 17 gelende 42. Demek ki 7 olumda ifadəmizin qiyməti 67, son 4 olumda isə 42 oldu. 5. Məsələn, təhnik qurmaqla həllədin. A. Sinifdə müəyyən sayda şagird var idi. 7 şagird gələndə və 9 şagird gedəndən sonra sinifdə 31 şagird qaldı. Sinifdə əvvəl neçə şagird var idi? Bunun üçün şagirdlərin sayını 1x götürək. Başqadan yox. 2. 7 şagird gəldi 8 plus 7. Sonra da 9 şagird getdi. Minus 9. 7 şagird gələndən 9 şagird gedəndən sonra 31 şagird qaldı. Deyək ki, sinifdə əvvəl neçə şagird var idi? Bunun üçün təlimimizi hesablayaq. X plus 7 bərabər 39 gələndə 40. X bərabər 40-dan da 7-ci sonda 33. Deməli, sinifdə əvvəl 33 şagird var idi. Valim içində bir ədəd tutub. Əgər bu ədəddən 91 çıxsaq və alınmış fərqin üzərinə 37 əlavə etsək 46 alınar. Valim içində hansı ədədi tutub? Valim içində tutduğu ədədi x götürək. Şərtdə deyir ki, onun fişində tutduğu ədəddən 91 çıxsa və fərqin üzərinə 37 əlavə etsə 46 alınır. Yazar x çıxılsın 91, üstə qədər 37, bərabər 46-ya. Başlayıq hesablama. X çıxılsın 91 olduğu üçün saxlayaq. 37-ni sağa keçirək. 46 çıxılsın 37. X çıxılsın 91 bərabərdir. 46-dan 37-sini çıxan 9. X də bərabər 100. Demək, valihim üçün tutduğu ədəd 100-dür. Altıda verilmiş tənədlər həll edəcək. Başlayıq birinci tənimizi həll etməkdən. Yazaq x plus 138 ilə 57-ni toplayaq. 195 bərabərdir 218. Toplundan cəməsi toplundan tapaq üçün cəmdən mənim toplundan çıxırdıq. X bərabərdir 218 çıxılsın 195. X də bərabərdir 218-dən 195-ni çıxan 23. Birinci tənimizin həlli hazır. Kim keçək ikinci tənimizə? İkinci tənimizə mötəzənin əvvəlində minus işarəsi olsun. Mötəzənin sədəki həd işarəsinə əksədəkdir. Olacaq 248 çıxılsın, y çıxılsın 123 bərabər 24-də. 248-dən 123-ni çıxaq ilə yazaq. 125 çıxılsın, y bərabər 24-də. Azalan çıxılan fərq. Çıxılanı tapmaq üçün azalandan fərqə çıxmalıyıq. Y bərabər 125-dən də 24-ün çıxılaq 121. 7. Sabrın qələmlərinin sayı Əhmədin qələmlərinin sayından 5 ədəd çox, Elşanın qələmlərinin sayından isə 2 ədəd az. Onların cəmi 30 qələm olduğunu bilərək hər olan qələmlərin sayını tapın. Bunun üçün Sabrın qələmlərinin sayı x, Əhmədin qələmlərinin sayı isə x-5 götürür. Niyə? Çünki Əhmədin qələmlərinin sayı Sabrın qələmlərinin sayının 5% az idi. Elşanın qələmlərinin sayı Sabrın qələmlərinin sayından 2 ədəd çoxdur. Bu da olacaq x plus 2. Bizim hər oğlana düşən qələmlərin sayı üçün ifadəmiz hazırdır. Deyir ki, onların cəmi 30 qələm olarsa, hər oğlana nə qədər qələm düşdüyünü tapın. Bunun üçün həmin bu 3 ifadəmizi toplayıb 30-a bərabər edək. X üstə gəl x minus 5 üstə gəl x plus 2 bərabərdir 30-a. X-ləri toplasa 3x 5-dən 5 ilə 2-ni 3 bərabərdir 30. 3x bərabərdir 3-ü sağa keçirəcək 33 x-də bərabərdir 11-ə. Deyir ki, hər oğlanın qələmlərinin sayı. Deməli, Sabirin 11 qələmi. Bu, Əhməd Sabirdən 5 fayda azdırsa qələmlərinin sayı. 11-dən 5-ni çıxacaq, 6 bu. Elşanın qələmlərinin sayı, Sabirin qələmlərinin sayı 2 ədəd çox olur. Onun üçün 11-in üstünə 2 gələcək, 13. Deməli, Sabirin 11, Əhmədin 6, Elşanın 13 qələmi var. 8-də deyir ki, vermiş ədədlərin hasilini tapın. Bu ədədlərin hasilini mən daha öncədən tapmışam.
Ədədlər hesablamaq üçün altında vurma vasitəsilə ədədlərin hasilini tapa bilərsiniz. Mən həmin qaydadan istifadə edərək ədədlərin hasilini tapdım. 243-ü 37-yə vurdum. 8891. 408-i 245-ə vurunda isə aldığımız qiymət 99.960-dır. 302-ni 507-yə vurduqda 153.214. Yəni, asılda vurma qaydasından istifadə edərək ədədlərin hasilini tapa bilərsiniz. 9. Turistlərin piyada getdikləri yolu uzunluğu avtobusu getdikləri yolunun 7 dəfə azdır. Turistlər piyada 4 km yol gedərlərsə, avtobusu neçə km yol qət edərlər? Bütün yol uzunluğu nə qədərdir? Deyir ki, piyada getdikləri yolu avtobusu getdikləri yolundan 7 dəfə azdır. Onda piyada gedilən yol x olsun. Piyada gedilən yol x olsun. Avtobusla gedilən yol isə onda 7x olmalı. Çünki piyada gedilən yol avtobusla gedilən yoldan 7 dəfə azdır. 7x avtobusla gedilən yol olsun. Sonra deyir ki, turistlər piyada 4 km yol gedərlərsə avtobusla 2 km yol qət edərlər. Biz piyada gedilən yol x götürdüksə, onlar yazılıb ki, bura şərtdə yazılsa, turistlər piyada 4 km yol. Onda bizim x-imiz 4 km-dir. Avtobusla gedilən yol isə 7x idi. 7-ni də 4-ə vurarsaq 28 km-də avtobusla gedilən yoldur. Deyək ki, avtobusla 28 km yol qət elədilər. Bu avtobusla gedilən yol. Bizə şərtdə soruşur ki, bütün yol uzunluğu nə qədərdir? Bütün yol uzunluğunu tapmaq üçün həm piyada, həm də avtobusla gedilən yolun uzunluğunu tapmalıyıq. Tapıb daha sonra onları cəmləyək. Biz artıq gedilən yolları tapdığımız üçün onları cəmləyə bilərik. 428 bərabərdir 32 km. Deməli, bütün yol uzunluğu 32 km bərabərdir. Yəni, məsələmizdən belə çıxır ki, əgər avtobusla gedilən yolun uzunluğu piyada gedilən yolun uzunluğu 7 dəfə çoxdursa, piyada x olmalı idi, avtobusla gedilən yolda 7 x olmalı idi. 10. A bərabərdir 10, 100, 1000, 0,1, 0,1 olarsa 38 vursun A ifadəsinin qiymətini hesablayın. Bunun üçün mən ifadələrdə A'nın yerinə kimi verilən qiymətləri yazaraq ədədləri yazdım. İndi gəlin bunları hesablayın. 38-i 10-la vuranda 38 yazıb yanına 1 sıfır ala bilirik. 38 yüzə vurmaq 38, yanına 2 sıfır ala bilirik. 1000-ə vurduqda 38-in yanına 3 sıfır ala bilirik. 380, 3800, 38000. 38-i 0,1-ə vurmaq 10-a bölmək deməkdir. Bu zaman vergül bir vahid sola çəkilir. Yəni, bu olacaq 3,8. 38-i 0,1-ə vurmaq 38-i 1000-ə bölmək deməkdir. Bu zaman vergül 3 vahid sola çəkilir. Bu olur 0,1038. 11-ci tapşırıq budaqlı bölmədən istifadə edərək həll edək. 11.988 bölünsün 37. 3 faiz ayıraq. 37 119-un tərkibində 3 dəfədir. 3 dəfə 37 eləcə 111. 8 qal. 8-i yeni aşağıya salaq. 37 88-in tərkibində 2 dəfədir. 2 dəfə 37 74. Buradakı 8-i aşağı indirsək. 37 148-in tərkibində 4 dəfədir. Deyəcə 148. Cavab 324. B variantı 28220-nin 80-ci nisbəti. Yenə budaqlı bölmədən istifadə edəcəyik. Burada 3 faiz ayıraq. 83 282-nin tərkibində 3 dəfədir. 3 dəfə 83-ün eləyəcə 249. 282-nin 249-un çıxanda cavab edir 33. Gördüyünüz kimi 383-ü bölməz. Bunun üçün yuxarıdakı 2-ni aşağı indirək. 83 332-nin tərkibində 4 dəfədir. Deyəcək 332. Qalıq 0. Yerdə 0 qaldığı üçün həmin bu 0-ı 34-ün yanına yazacaq. Demək cavab oldu 340.
Burada görürük ki, her ədədin sonunda cisif var. Bunun için ədədin sonundakı cisifleri kısa edə bilirik. Qaldı 5952 bölünsün 24. Əl 9'un tərkibində 2 dəfədir. 48. Əl 9'un 48'in 11. 11 24'ə bölünür. Bunun için 5'i aşağı indirsək. 115'i də 24'ə böləndə 4 dəfə düşər. 4 dəfə 24'üm 96 yazıb. 15'dən 6'ın çıxanda 9. Burada 10 qalır. Bu da 1. Buradakı 2'ni də aşağı indirək. 192'ni də 24'ə böləndə bütöv bölmə 8 dəfə düşəcək. 192. Demək 5952'nin 24'ə nisbəti 248'ə bərabərdir. Keçək D variantına. D 11800'ün 29'a nisbəti. Başlayaq bölməyə. Buradan 118'ə arayaq. 29 118'in tərkibində 4 dəfədir. 4 29'a varanda eləcə 116. 2. 0 yenidir. Görürüz 20 bölünür. Bura bir 0 gedir. 3'ü də aşağı indirək. Görək 203 ədədi 29'a tam bölünür. 7 dəfə 29'un 203'ə bərabərdir. Y variantı. 105.009'un 492'ye nisbəti. Başlayaq hesablamaya. Buradan 1050'ni götürək. Görək 493 1050'nin tərkibində neçə dəfədir? 2 dəfə 2 dəfə 2-nin 493-ə vuranda eləyəcək 986. 1050-dən 986-nı çıxaq. 4 bura. Sonra 6 bura. 64. Görərik ki 64 493-ə bölünməz. Bunun üçün yuxarıdakı 0-ı aşağı indirək. 493 640-ın tərkibində bir dəfədir. 10-dan 7-si, 13-dan 9-un 4-ü. Burada 1 qalır, 147. Burası 9-a yendirək. 1479 ədədin 493-ə nisbəti eləyəcək 3. 9 2 yadda 1479. Demək 105.9 ədəd 493-ə nisbəti 213-ə bərabərdir. C variantında tətbiq etdiyimiz qaydadan F variantında da istifadə edəcəyik. Görürük ki, hər iki rəqəmin sonunda eyni sayda 0 var. 3 0 burada, 3 0 burada. Bunun üçün sondakı biz 3 sıfırları sayıya bilərik. Yerdə qaldı. 187.608-in 68-ə nisbəti. İndi budaq bölmədən istifadə edirik. Bunu hesablayaq. 68 187'nin tərkibində 2 dəfədir. 2 dəfə 8 16 36. 187-dən 136-sını çıxanda qalacaq 51. 6-nı aşağı indirsək 86 516-nın tərkibində 7 dəfədir. 7 dəfə 8 56 5 yada 476 0 11-dən 4-ünə bura 4 düşür. Buradakı 0-da aşağı gətirsək, 408-in də 68-i 408-in 68-ə nisbəti eləyəcək 6. 408 0-da yanlayasaq 2760. Burasında 0 ədədi qaldığı üçün həmin ədədi 276'nın sonuna yazdık. Deməli 187.680 68'e nisbəti 2760'a bərabərdir. 12. 3 eyni qələmin qiyməti 1 manat 80 qəpidir. Bir qələmin qiymətini tapın. İlk önce biz 1 manat 80 qəpiyə qəpiyə çevirik. Biz aydındır ki 1 manat 100 qəpidir. Onun için yazadık 100 qəpik. Üstə gəl 80 qəpik. Bərabərdir 180 qəpiyə.
etmək üç yeni qələmin qiyməti 180 qəpikdir. Bir qələmin qiymətini tapmaq üçün ümumi pulu, yəni 180 qəpik 3-ə böləcəyik. 180 bölünsün 3 bərabərdir 60 qəpik. Demək, 3 qələmin qiyməti 180 qəpikdirsə, bir qələmin qiyməti 60 qəpikdir. 13. Ananın 36 yaşı var və o, oğlundan 3 dəfə, qızından isə 4 dəfə böyükdür. Uşaqların yaşlarının cəmi neçədir? Ananın yaşı məlumdə 36. Ananın qarşısına yazaq 36. 36 yaş. Deyir ki, ana oğlundan 3 dəfə, qızından isə 4 dəfə böyükdür. Uşaqların yaşları cəmi neçədir? Əgər ananın 36 yaşı varsa və oğlundan 3 dəfə, qızından 4 dəfə böyükdürsə, oğul və qızın yaşlarını tapmaq üçün 36-nı 3-ə bölüb oğlunun yaşını tapacaq. Çünki 3 dəfə böyüdü də oğlunun yaşını. Bu olacaq 12. Demək, hal-hazırda oğlunun 12 yaşı var və anası onun 3 dəfə böyükdür. Şərtdə deyir ki, ana qızından 4 dəfə böyükdür. Bunun üçün ananın yaşı 36-nı böləcək 4-ə. 9. Demək, hal-hazırda oğlunun 12, qızının 9 yaşı var. Sonda bizdən uşaqların yaşları cəmini soruşur. Oğlunun yaşı məlumdur, qızın yaşı məlumdur. Toplayaq 12 üstə gəl 9 bərabər 21. 14. N bərabərdir 8, N bərabərdir 13 olarsa 1248 bölünsün N. N bərabərdir 7308, N bərabərdir 2932 olarsa N bölünsün 36 ifadələrin qiymətini tapın. Başlayaq birincidən, A variantından. A variantı 1248-də böl. Burada N-i yerinə 8 qoyaq. 1248-in 8-dən nisbətə edəcə 156. Daha sonra yenidən yazalım. 1248 bölünsün. Buradakı N-in yerini 13 qoyaq. O da bərabərdir 96-ya. Keçək B variantına. B variantında N bölünsün 36 ifadəsinin yerinə 7308 qoyaq. 7308 bölünsün 36. Bərabərdir 203-ə. Sonra 2932 bölünsün 36 nisbətini hesablayaq. Yəni, M-in yerinə 2932-ni qoyduq. 2932-ni 36-ya verəndə bu dedəcək 812. Demək, biz M-in verilmiş qiymətlərində verilmiş ifadələrimizin qiymətlərini hesabladıq. Beləliklə, biz təkrar tapşırıqları yekunlaşdırdıq.